Bugün Bakı şəhəri, Yasamal rayonu, Tbilisi prospekti 31/66 ünvanında yerləşən keçmiş məcburi köçkünlərin müvəqqəti məskunlaşdığı 7 mərtəbəli 3 girişli inzibati binanın damında baş verən yanğın nəticəsində müvəqqəti məskunlaşma yerlərinə zərər dəymiş ailələr dövlət vəsaiti hesabına kirayə mənzillə təmin olunacaqlar. Az ziyan dəymiş 11 mənzil Dövlət Komitəsinin Aidiyyatı Şöbəsi tərəfindən təmir olunacaq. Bu barədə Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin Mətbuat Xidmətindən məlumat verilib. Bildirilib ki, yanğın barədə məlumat daxil olduqdan dərhal sonra Qaçqınların və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsinin nümayəndələri hadisə yerinə yollanıb. İlkin araşdırma nəticəsində binanın damında yanar konstruksiyalardan primitiv qaydada inşa edilmiş 6 tikilinin əşyaları ilə birlikdə tamamilə yandığı müəyyən edilib. Yanğın nəticəsində ümumilikdə 17 mənzilə ziyan dəyib. Ağdam rayonundan məcburi köçkün 1986-cı il təvəllüdlü Vəliyev Tural Qabiloğlu yüngül yanıq xəsarətləri alıb. Komitədən bildirilib ki, yanğın baş verən tikilidə təmir bərpa işlərinin aparılmasının və zərər çəkmiş ailələrin yenidən müvəqqəti olaraq burada yerləşdirilməsinin mümkünlüyü sakinlərin nəzərinə çatdırılıb. Qeyd edək ki, yanğının baş vermə səbəbləri Fövqəladə Hallar Nazirliyi tərəfindən araşdırılır. Dəymiş ziyan müəyyənləşdirilir. Fövqəladə Hallar Nazirliyinin araşdırmasından sonra yekun rəy veriləcək. Onun əsasında müvafiq hüquqi addımlar atılacaq.